vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Zabrat Məhəmmədli yolunun üstündə, yola yaxın, iki sot torpağın içində yerləşən, üç otaqlı, gözəl təmirli bir yaşayışlı mənzili sizə təqdim edirəm. Əzizlərim, gördüyünüz kimi evin təmiri çox əladır, tikilişi keyfiyyətlidir, hamı baxanda görünür ki, nə də olsundur. Qiyməti 60.000 manatdır. Əzizlərim, bu evimizin qonaq otağıydı. Evin içindən çəkirəm ki, maklerlər mənim obyektimi tapmasınlar. Mən biraz bu işdə baxılam. Bura evimizin giriş hissəsidir. Dəhlizin enliyini görürsünüz, əzizlərim. Çox gözəl evimizin proyekti var. Bura ailə yataq otağı. Bura yenə bir yataq otağı. Bura sanuzi. Burada bizim mətbəximiz. Kim alsa Allah xeyrini versin. Qiymət 60.000 manatdır. Real alıcı üçün qiymətdə yəqin ki, biraz endirim edir. İndi də evimizin həyəti ilə tanış olun.